Abi gözleriniz aydın olsun. Senin gözlerin aydın. Böyük tonda iştirak edir. Məni çox məclisə istəyirlər. Mən də oxumanın dərdindən o məclisə gedmirəm. Səni özümə belə bir həmdən bildim. Dedim Aqil, bəs bu oxumanı qutaraq da. Sən dedin, yox, sən oxumayacaqsan. İndi Aqil, sən bunu deyirsən, sən mən başqasının məclisinə nə tərk edim. Müsibətdir, əqədə. Nə iş yox edəcəksin? Nə var ki, yox edəcəksin? Solu bir görə ya. Thank you.
Çok duran.